boynumda ağrılar var, mənim narahat edir. Ondan sonra ki, bir başıma, başımın sümükləri məni əziyyət verir də. Mən yaxşı dönə bilmirəm, istədiyim kimi dönə bilmirəm. Dövbət olmaz, başınızı bu tərəfə getmir, bədəbə, boş tərəfə heç getmir, heç getmir. Getmir, bax, getmir çox. Yox, burun harada qalır, bu burazan getməlidir, getmir. İndi bu bizi tərəfə getmir. Boynuz tam dönmür. Aşağıya, yukarıya. İndi yuxarı aparım. Yuxarı aparım. Yenə aşağı aparım. Arxaya aparım. Bir də yuxarı aparım. Yapışdırım bir-birinə. Aha, maşallah. İndi salın aşağı. Qollarınızda hərəkət ucu bərpa olunub.